Xoş gördük, hörmətli tamaşaçılar, sizləri yenidən Lider Televiziyasının canlı efirində, Konsilium verilişində. Konsilium verilişi canlıdır. Xatırladım ki, bizimlə əlaqə 510-3806 telefonu vasitəsilədir. Siz narahat edən sualları, bilmək istədiyiniz mövzular haqqında sualları bizə ünvanlaya bilərsiniz. Hörmətli tamaşaçılar, bildiyiniz kimi biz bu həftəmizi stomatoloji həftə kimi elan etmişik və buna görə də stomatologiyanın müasir problemlərindən, stomatologiya ilə bağlı yeni-yeni inkişaflardan, nailiyyətlərdən söhbət açacağıq. Və elə ona görə də implant dent klinikasının baş həkimi doktor Cabbar Həsənovu biz bugün verilişimizə dəvət eləmişik. Doktor, mən salamlayıram. Salam doktor, xoş gəlmisiniz. Artıq sizinlə bir efiri paylaşmaq, bir mövzunu paylaşmaq bir adət halını alıb və bu bizim üçün çox xoşdur. Və mən bilirəm ki, implant dent klinikası təkcə xəstələrə xidmət göstərməkdən əlavə, eyni zamanda stomatologiyanın tədrisində, dünya tibbinin, dünya praktikasının Azərbaycana gətirilməsində də özünə bir öhdəlik kimi götürmüşdür. Və elə bizi izləyən doktorlarımıza da efir vasitəsilə bildirmək istəyirəm ki, implant dent klinikasında oktyabr ayının 1-dən noyabr ayının 30-una qədər 2 aylıq müddət ərzində implantoloji kurs həyata keçiriləcəkdir. Orada siz implantologiyanın nəzəri praktiki yenilikləri haqqında daha yaxından tanış olacaqsınız. Elə istəyərdim doktor, mən birinci sualımı bununla bağlı eləyim ki, bu implantoloji kursu təşkil etmək ideyası, onun davamlı olması ideyası ümumiyyətlə Azərbaycanda ancaq bizim yerli doktorlarımız üçün mü, stomatoloqlarımız üçün mü, yoxsa beynəlxalq bir arenanı əhatə edən bir kursdur? Bu haqda qısa bir məlumat verərdiniz, zəhmət olmasa. Yox, sağ olun, doktor. Həmişəsi kimi ilk öncə tamaşaçılarımızı salamlayıram. Axşamınız xeyir və hər zaman sizin görüşünüz gəlmək xoşdur. Biz buradan tamaşaçıları görmürük, onlar bizi görür. Amma mən onları hiss edirəm sanki, onların verdiyi suallarla, onların münasibətini mən onları hiss edirəm və sevinirəm ki, maraq var və bir yolda, yəni bir məlumatlarla faydalı oluruq. Bu məlumatlarla faydalı olduğumuz kimi, yəni həkimlərimizə də hər zaman yardımcı olmağa çalışırıq, xeyir verməyə çalışırıq. Onların peşənin o peşəcərcəsində öyrənilməsində bildiyimiz, bacardığımız qədər kömək edirik. Yəni, bu söylədiyiniz kurslar artıq, əgər səhv eləməmsə, bir 10 ildən artıqdır. Sırf ənənə şəklini alıb, yaz və payız kursları olur bizdə. Kursları da həm teorik olaraq nəzəri hissəni, implantologiyanı A-dan Z-yə öyrənirik. Yəni, bütün implantologiyanın bütün ilkin etaplarından başlamış, ən mürəkkəb əməliyyatlara qədər tədris edirik. Dünya tibbinə cavab verən əməliyyatlar. Təbii, bundan sonra klinikada bu həkim kursantlar bütün əməliyyatlarda iştirak edirlər, asistentli edirlər. Hətta kursun sonuna yaxın biz onlara öz pasiyentlərini gətirmək şərti ilə bizim klinikada implant qoymaq şəraiti yaradırıq. Yəni, çox istəyirik ki, hər bir həkim, hər bir kursu keçmiş həkim əlindən bir implant çıxarsın. Bir implantı çəniyə, implant üçün çənədə bir yuva açmaq, implantı ora bağlamaq hissiyatını əlində hiss etsin. Və artıq sadəcə mən bu klinikaya gəldim, sadəcə implant kursu keçdim, dinlədim və ya bəzi şeylər gördüm kimi deyil. Görsün, baxsın, baxsın, müəyyən vərdişlər yaransın, sonra asistenti eləsin, sonra həkim cərrah yerinə keçir, mən asistenti eləyirəm və implant yerləşdirir. Bu, onlara artıq ilkin addım atmış olurlar və bu cür klinikadan girirlər. Və bundan sonra hər dəfə mənim bir cümləm var kursun sonunda. Dediyim cümləni bugün burada təkrarlamaq istəyirəm. Kursun sonunda sanki kurs bitir, hər kəs gedib ayrılmaq istəyəndə mən deyirəm ki, unutmayın ki, bizim münasibətlər burada bitmir, başlayır. Və bundan sonra hər bir kursant, həkim klinikaya gələ bilər, e-mail göndərə bilər, rengen göndərə bilər, xəstəsi ilə gələ bilər, rengen eləyib məsləhət ala bilər, bir yerdə əməliyyat eləyə bilər, tək ki, ürəkli olsunlar, qorxmasınlar və bu işi yələnsinlər. Bir sözlə, klinikanın doktorları ilə daim konsiliumda olsunlar. Yəni, o müəyyən xəstəlikləri, müəyyən problemləri müzakirə edib ortaq bir nəticəyə çıxartsınlar. Çox təşəkkür edirəm, doktor. Çox dəyərli bir iş görürsünüz. Ümumiyyətlə, implant dent klinikası bayaq vuruladığım kimi təkcə insanların sağlığı keşiyində yox, eyni zamanda stomatoloqların da günü-gündən inkişaf etməsinə öz töhfəsini daim verir. Hörmətli tamaşaçılar, xatırladım ki, siz implant dent klinikasına müraciət edə bilərsiniz. Oradakı həkimlərin
bilik və bacarıqlarına tam şübhəsi şəkildə əmin olub, öz problemlərinizi onlarla bölüşə bilərsiniz və onlar sizə əllərindən gələn qədər öz yardımlarını göstərərlər. Ümumiyyətlə, doğru vurguladınız, biz televiziya vasitəsilə tamaşaçılarımıza bu tip informasiyaları ötürməklə bütün Azərbaycan xalqı üçün faydalı olmağa çalışırıq. Elə televiziyamızın da şüarlarından biri, Ulu Öndərin bir sözü var, Lider televiziyası üçün dediyi. Lider televiziyası Azərbaycan xalqı qarşısında yüksək xidmətlərə malikdir. Biz də bu ənənəyə sadiq qalmağa çalışırıq, bu yolda da öz töhfəmizi verməyə çalışırıq. Doktor, biz dünən sizinlə maraqlı bir mövzuya toxunurduq ki, vaxt məhdudiyyətindən biz onu tamamilə yekunlaşdıra bilmədik. Tam dişlərini itirmiş insanlarda estetika problemləri, hansı həm görünüş cəhətdən, həm diskomfort cəhətdən, həm onlara qarşı yaranmış komplekslər haqqında istəyərdim biraz söhbət açaq və tamaşaçılarımızdan da bildirmək istəyirəm ki, 510-3806 telefonu vasitəsilə bizə qoşula bilərsiniz, suallarınızı ünvanlaya bilərsiniz. Buyurun, estetika ilə bağlı. Estetika ilə bağlı. Dünən biraz danışdıq, qeyd elədiyiniz kimi. Bilirsiniz, bu estetika hər zaman lazımdır. Amma ən çətini estetikanı tutmaq, dişlərini tam çıxarmış, dişləri tam çıxarılmış və çənələrdə atrofiya olmuş bir insanlardır. Yəni, artıq dişlər gedib bir yana, çənə də müəyyən qədər gedib, çənənin hündürlüyü gedib və gözəl dişlər düzəltmək, təbəssüm olsun və gözəl olsun. Ən gözəl, ən səviyyəli bir şey. Yəni, pasiyentlərimiz gedir, ən məşhur aktorların, Hollywood ulduzlarının jurnallardan şəxsini gətirib, deyir, bunu istəyirəm. Bənzəmək istəyir. Təbii, bu hər kəsin arzusu. Amma bu arzunu da reallaşdırmaq üçün çox gərgin əmək tələb olunur. Amma təbii ki, bunu həmişə nail olmağa çalışırıq. Və bunu necə edirik? Əvvəllər yadızlarsa belə olurdu. Yəni, ölçü alınırdı, diş düzələrdi və diş taxılırdı. Hərdən eşidirdik, dişlərin yaxşı çıxıb, ya deyirdilər, dişlərin pis çıxıb. Sanki bir bəxt işi kimi. Bəxt kimi bir şey, təbii, doğru. Çox düzgün gedirlədiniz. Hə, bəxtdə bəxt kimi bir şey olurdu. Amma indi elə deyil. Əvvəlcədən dişlər düzəldirik, test. Test olaraq pasiyentdə dişlər düzəldirik. Və o test dişlərdə dişlərin uzunu, forması, sifətə yaraşıb-yaraşmaması, rəngi, güləndə nə qədər, təbəssümdə nə qədər görünür, görünmürmü, danışanda nə qədər görünür, pasiyent bütün bunları bəyənirmi, bəyənmirmi, ya biz özümüz bəyənirikmi, bəyənmirikmi. Təbii, elə bir yeşil qərar olmalıdır ki, həm biz bəyənək, bizim xoşumuza yazsın. Çünki bir çox əlamətlər var ki, bir çox normativlər var ki, pasiyent onu görməyə bilər. Və ya bu gün görməyə bilər, bir ildən sonra görə bilər. Və ya gedib bir başqasının dişində baxanda onu hiss edə bilər. O yüzdən o işi həm biz okey deməliyik, bəyənməliyik, həm də pasiyentimiz baxır güzcə, xoşuna gəlməlidir, bəyənməlidir. O yüzdən qarşılıqlı anlaşma olana qədər test dişlərin üzərində çalışırıq. Yəni, pasiyentə diş hazırlayırıq və taxırıq. Bütün hər şey alınırsa, hər şey bizim və pasiyentin tərəfindən təsdiqlənirsə, ondan sonra bizim hazırlayacağımız dişlər üçün həmin test dişləri kompüter tomografiyada, yəni skan edirik. Oxutdururuq kompüterə. Bundan sonra kompüter o dişlərə uyğun bizə karkas verir. Və sırf bilirik ki, bu dişlər pasiyent üçün nə öndədir, nə arxadadır, nə uzundur, nə qısadır, tam yerindədir. Elə bir karkas verir ki, onun üzərinə farfır gələrsən, tam birə-bir yerinə oturacaq. Artıq ondan sonra səhv eləmə şansımız qalmır və ya çox azdır. Ona görə də biraz zəhmətlidir. Pasiyentlərimizin biraz gəlişlərinin sayı artır, amma gözəllik üçün bir şeyləri qurban vermək lazımdır. Sonda gözəl bir nəticə əldə elənmiş olur. Ona görə artıq bugün stomatologiyada dediyiniz kimi bəxtəbəxt bir şeylər yoxdur. Hər şey görə-görə bir yerdə hazırlaya-hazırlaya, bir yerdə qərar verib pasiyentlə hazırlayırıq. Planlı və kompleks şəkildə. Elə bu məqamda bizim bir telefon zəngimiz var, zəngimizə cavab verək. Alo, buyurun, biz sizi eşidirik. Alo. Alo. Salam, buyurun, biz sizi eşidirik. Alo, biz sizi eşidirik, buyurun. Alo, biz sizi eşidirik, buyurun. Alo. Alo, biz sizi eşidirik. Alo. Buyurun, sualınızı ünvanlayın, biz eşidirik sizi.
deyəsən, zəngimiz alınmır, biz davam eləyək. Həm xəstə məmnuniyyəti, həm doktorun məmnuniyyəti vurğuladığınız kimi ikisi üst-üstə düşməlidir. Bəzən xəstələr olamayacaq bir şeylər istəyirlər, həm estetika baxımından, həm funksional baxımından onların nə ağız boşluqlarına, nə ümumi fiziologiyalarına uyğun deyil. Deyəsən, zəngimiz alınır, biz cavab verək, davam eləyərik. Alo? Alo? Alo, buyurun, sualınızı ünvanlayın, biz sizə eşidirik. Mənim sualım həkmədir. Buyurun, xanım. Bəli. O məni incitdi də ümumiyyətcə. Ancaq bir neçə il buna qabaq düzəltirmişdim, əvvəllər çox incitmirdi. Elə bil ki. Sonra indi bilmirəm, bir az ağrılamaq nə qədər olub, boşaldı mı, nə oldu. Həddindən çox ağrılar olur. Mən həkimə getmişəm, deyiblər ki, o üçünsiniz, deyirsiniz, nə deyirsiniz, odur, onun ağrısıdır. Dərman dedilər, mən içdim, o da kömək eləmədi. Birdən ağrı tutanda təsəvvür edin, çox pis hissedirəm özümü. Onu müraciət etmək var mı sizin? Aydındır sualınız. Aydındır. Çox sağ olun sualınıza görə. Yenə artıq burada da ənənəvi cavab olacaq yəqin ki. Gəlin klinikaya, ilkin olaraq müayinə olunun və biz dəqiqləşdirək ki, o sinir ağrısı nədəndir, o ağrılar nə ilə bağlıdır. Bəzən çənələrdə çənə sümüyünün içərisi ilə aşağı çənə kanalı keçir və o kanalın içərisində sinirlər, damarlar olur. Bəzən atrofiya çənənin yeyilməsi deyək, oturması deyək, o qədər çox olur ki, kanal darlığına səbəb olur. Kanala qədər gedib çatır və protez həmin kanala bəzən də birbaşa olaraq sinirə təsir edir, təzyiq edir. Səsindən xanım, o qədər də gənc xanım oxşur, yaşlı insana çox oxşamadı, mən oxşatmadım. Hər halda ola bilər yəni belə hallarda və dünənki söylədiyimiz implantlar vasitəsilə, attachment vasitəsilə o əgər protez çənəni sıxırsa, siniri sıxırsa, o təzyiqin bir qismini və ya hamısını götürmək olar və belələrdə də o həmin sinirə olan təzyiq azalarsa, bu ağrılar da azala bilər və ya nevralgiya da ola bilər, nevrit ola bilər və bu zaman təbii ki, müayinə eləyib son diaqnoz qoyulandan sonra kompleks şəkildə müalicəmizi davam etdirə bilərik və buyurun gəlin, problem yoxdur yəni. Doktor, bizim bir dənə telefon zəngimiz var, zəngimizə cavab verək. Alo? Alo? Alo, salam, buyurun. Salam, həkim, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun, buyurun. Həkim, mən bir sual vermək istəyərdim. Mən 55 yaşım var. Demək, 2 dəfə protez qoydurmuşam. Axırı alt protez ömür boyu saxlamayıb, yəni üst protez məndə olub da. O alt protezin üst protezi qoyub, onu saxlamaq mümkündürmü? Aydındır, sualınız. Çox sağ olun, sualınıza görə. Bilmirəm, yəqin dünən verilişimizə baxa bilməmsiniz. Mən dünən burada göstərdim, təəssüf ki, bunu gətirməmişəm. Yəni, adətən belə olur. Adətən belə olur, çünki yuxarıda, üst çənədə damaq var və protezin damağı tam bütöy olur. Sorma nəticəsində vakum yaranır. Sorma nəticəsində yuxarı protezlər hər zaman, yəni əksəriyyət halda yaxşı olur. İnsanlar sizin kimi hər zaman aşağı çənədən şikayətçi olurlar və bəlli olduğu kimi də aşağı çənədə dil var, dil hərəkətlidir. Danışanda, yiyəndə bildiyimiz kimi dilimiz ağzımızda çox cəld hərəkətlər eləyir, fırlanır və protez də oturmasına, ağızda qalmasına mani olur. Çənə özü də hərəkətlidir aşağı çənə. O yüzdən aşağı çənədə protezin həmişə problemi olur. Və dünən mən göstərmişdim, yalnız 2, bəzən 3, bəzən də 4 o vəziyyətə bağlıdır. Attachmentlərlə? İmplant yerləşdirir, üzərinə attachmentlər qoyuruq. Attachment dediyimiz şar kimi olur, digər tərəfdə də protezin üstündə boşluq olur. Oturanda o paltarlarda olur, bilirsiniz, belə düymə, knopka deyirik. Bir-birinə sıxırsan keçir, tutur. Yəni ona bənzər bir şeydir, tutur və o protezi möhkəm saxlayır. Hətta pasiyentlər bəzən onu çıxarmağa belə çətinlik çəkirlər. Yəni əgər belə bir şey eləsəz, heç zaman aşağı çənədə protezdən şikayətçi olmayacaqsınız. Və çox rahat-rahat yeyib, danışıb, hər bir, necə deyirlər, normal həyatınıza davam edəcəksiniz. Təşəkkür edirəm, doktor. Bizim bir dənə də telefon zəngimiz var, ona da cavab verək. Alo? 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 Salam, buyurun. Alo? Salam, buyurun. Alo? Alo, biz sizi eşidirik. Salam, əleyküm. Əleyküm, salam. Mən sual vermək istəyirəm, bu implantla bağlı. Mənim üst dişlərimdə 5 implant qoyulmalıdır. Yəni, mənim fikrimə görə 5 implant qoyulmalıdır. Amma mənim üst sinirimdə problem var.
Yəni o implantı qoyanda bir sinirinə bir zərbə mi, xəsarət mi olmayacaq? Təşəkkür edirik. Bir dənə sual verim. Neçə dişiniz yoxdur ağzında? Neçə diş çıxartmısınız? Deyəsən, bu avantajı. Neçə diş çıxartmışam? Deməli, sağdan 3 dişdir, soldan da 2. Hə, cəmi 5 diş çıxarmısınız. Çox sağ olun. Sualınıza görə mən indi izah edirəm. Üst damaqda, üst damaqda. Üst çənədə bilirsiniz, bu implantasiyanı aparan həkim peşəkarlardır. Onlar orqanizmi də xüsusilə çənələrdə sinirin, damarın, boşluqların harada yerləşdiyini gözəl bilir. Və bunun üçün biz ilkin məsləhət alanda verəndə belə panoram rentgen eləyirik. Və əgər bir balaca şübhələrimiz varsa 3D görüntülər alırıq. Yəni 3D deyirlər indi. 3 ölçülü rentgen müayinələr aparırıq və orada biz hər şeyi son dərəcə dəqiqliklə görürük. Bütün damarların, dediyim kimi sinirlərin, boşluqların hər bir şeyi çox dəqiqliklə görürük. Hətta istəsək kompüterdə virtual olaraq implantları çənəyə yerləşdiririk. Yəni çənənin modeli kompüterdə var. İmplantlar ölçüləyi ilə hamısı kompüterdə var. Və çənədə biz bütün implantları əməliyyatdan öncə yerləşdirə bilirik. Əgər istəyirsə, yəni bir çətinlik varsa, bir şübhə yeri varsa, məsafələrdə qısalıq varsa, biz sıxıntılar varsa, virtual olaraq kompüterdə implantları, real implantları yerləşdiririk. Və o implant ora yerləşirmi, yerləşmirmi, deyək ki, məsələn, üçün bir 11 mm-lik implant yerləşdirmirsə, 10 mm-lik qoyuruq, baxırıq. Yəni, son dərəcə müasir texnologiyanın imkanları var. Və dediyim kimi, hər bir şeydə görə-görə. Çox aydın gözümüz qarşısında, o implantların üstündə belə virtual yerləşdirəndə zonalar var, qırmızı zonalar var, yəni oraya girmək olmaz. Yəni, çox aydın şəkildə bunlar görünür. Hər şey göz qabağında. Və bütün bunların hamısı mütəxəssislər tərəfindən həyata keçirilir. Və təbii ki, doktor, bizim... bu işə aparan mütəxəssis, yəni burada heç narahatçılığa əsas yoxdur. Təşəkkür edirəm. Bizim bir dənə də telefon zəngimiz var, ona da cavab verək. Alo? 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 Salam. Televizorun səsini azaldarsınız zəhmət olmasa. Buyurun, biz sizi eşidirik. Alo. Buyurun, buyurun. Hə, eşidirsiniz mi? Eşidirik. Hə, hə. Salam əleyküm. Salam. Televizorun səsini azaldınız. Mən sualım. Buyurun. Həkimə. Alo. Televizorun səsi mani olurdu. Həkimədir. Buyurun, buyurun. Alo, mən bilirsiniz nə sual vermək istəyirəm. Siz çox düz qeyd elədiniz ki, doğrudan da üst damağın protezi, mən yaşlı adamam, ona görə protezdən söhbət gedir. Mən başa düşürüz, məsəl üçün üst damaq normal saxlamaq olur, amma aşağısında, aşağı damağında çox hərəkətli olur və əziyyətlər verir. İndi, amma mən eşitdiyimə görə, nətər məsəl üçün üst damaqda belə stabil demək olar da, bu proses saxlanılır. Aşağı üçün də belə bir yindi, müasir, belə bir proses var. Elə bir ki, rezin materialından salınır və çox rahatlı işlənir. Var mı belə yindi Azərbaycanda? Aydındır sualınız, təşəkkür edirik. Çox sağ olun sualınıza görə. Bugün Azərbaycan Respublikasının inkişafı elə bir səviyyədədir ki, mən sizi inandırım ki, tam səmimi deyirəm, dünyada nə varsa burada var. Tapa bilərsiniz. Yəni, bugün mən eşitəndə ki, kimsə müalicə üçün xaricə gedir, mənə təcrübə gəlir. Doğrudan da bizim klinikalarımız ən yüksək səviyyədədir. Bizim stomatologiyamız ən yüksək səviyyədədir. Bax, bugün, bayaq qeyd elədiniz, bugün bizə Türkmənistandan qrup gəlib. Bizim klinikada kurs seçmək üçün, implantoloji kurs seçmək üçün. Gələ adım çəkməyədim Respublikanın, amma... Bu bizim uğurumuzdur. Təbii, bizim klinikaya çox gəlirlər SNQ Respublikalarına. Sadəcə implantoloji öyrənmək üçün. Qonşu Respublikalardan, Orta Asiya Respublikalarından çox gəlirlər. Və gəlib burada bir ay qalıb, öyrənib, gedirlər. Sonra dəvət edirlər, mən gedirəm ora bəzən, əməliyyatlar edirəm, kurslar keçirəm orada yerli həkimlərə. Yəni, bizim Respublikada hər şey yüksək səviyyədədir. Və dediyiniz materialların hamısı da burada var. Amma bircə şey qeyd edirəm sizə ki,
problem materialın ya protezin başında deyil. Problem çənələrin fərqindədir. Siz fikir verin, özünüz də qeyd edirsiniz ki, yuxarıda yaxşıdır, aşağıda pistir. Yəqin ki, ikisini də eyni həkim, eyni materialdan düzəldib. Bəs niyə fərqlidir? Problem çənədədir. Yəni, bu təbiətən yuxarı çənədə protezin durma imkanları böyükdür. Dediyimiz kimi, damaq var, damaq bağlıdır. Orada vakum yaranır, siz protezi taxarkən sorma hissi yaranır, sorma qüvvəsi yaranır və yapışıb sanki damağa durur. Aşağıda protezin orta hissəsi bəlli ki, yoxdur, çünki orada dil var, dediyimiz kimi dil də hərəkətlidir və bu protezin dayanmasına mani olur. O yüzdən materialın elə bir, ya həkimin elə bir günahı yoxdur, sadəcə mühit belədir, şərait belədir. O yüzdən bu aşağı çənə problemi dünyanın hər yerində var və olacaq. Həlli də implantlardır. İmplant eləyəcəksiniz, bu problemi bir dəfəli həll eləyəcəksiniz. Başqa görə hər zaman problem yaşaya bilərsiniz. Təşəkkür edirəm, doktor. Bizim bir dənə telefon zəngimiz var. Zəngimizə cavab verək. Alo. Alo, buyurun, biz sizi eşidirik. Alo. Salam, buyurun, biz sizi eşidirik. Buyurun, sualınızı verin. Alo. Alo, biz sizi eşidirik. Buyurun. Mən Cabbar müəllimə sağ ol demək istəyirəm. Mən onun pasiyenti olmuşam. Çox sağ olsun, əlləri var olsun. Sağ olun. Çox sağ olun, xanım. Yaxşı ki, onun kimi həkimlər var. Kim idi? Sağ olun. Kim idi? Adınızı deyərdiniz zəhmət olmasa? İradə müəllimə. Bir ildə o mənə diş düzəldir. Üç sənə, altı sənə, əlləri var olsun. Çox sağ olsun. Sağ olun. Sağ olun, sağlığına işlədim. Başqa deyəcəyim bir şey yox. Belə tamaşaçılar olanda əlbəttə ki, biz də qürrələnirik. Doktor məmnuniyyəti olursa, bizim də işimizə bir stimul olur və eyni zamanda praktiki tibbi fəaliyyətlə məşğul olan doktorlar daim xəstələr tərəfindən diqqət qayğı olanda günü-gündən daha çox inkişaf etməyə meyillənir. Doktor, mən istəyərdim çox qısa şəkildə implantdan sonra həkim qəbuluna necə gəlmək lazımdır? Yəni, hansı aralıqlarla gəlmək lazımdır? Qısa şəkildə buna cavab verək. Yəni, tam dişlər hazırlanandan sonra? Hə, tam bitəndən sonra qısa şəkildə izah eləyərdiniz ki, hansı aralıqlarla gəlsələr daha yaxşı olar? Bilirsiniz, bu hər dəfə mən söylürəm. Deyirəm ki, implantları təbii dişiniz kimi düşünün. Normalda təbii dişlərin 6 aydan bir həkimə başvurmaq lazım olduğunu söylüyürük. Yəni, diş daşları olur ən azından belə, tam sağlam dişi olan insanlarda belə diş daşları olur, diş hərfi olur, rənglər dəyişir və implantlar da eyni ilə 6 ayda bir müayinə olunmaq gərəklidir. 6 aydan bir gəlməkləri önərirsiniz. Doktor, təşəkkür edirəm bugün bizim qonağımız olduğunuza görə. Hörmətli tamaşaçılar, biz sabah sizinlə yenidən eyni vaxtda görüşəcəyik. Bizim əlaqə nömrələrimizi efirdə gördünüz. Efirdən sonra bizimlə əlaqə saxlaya bilərsiniz. Xatırladım ki, biz bugün Implantent Klinikasının baş həkimi doktor Cabbar Həsənovla stomatologiyanı müzakirə edirdik. Sağ olun, sağlam olun.